Bugün nevroloji xəstəlikdən əziyyət çəkən uşaqlara dəstək proqramı çərçivəsində İndoneziya Respublikası səfirinin dəstəyi ilə tədbir keçirildi. Tədbirə dəstək göstərən səfir təəssüratlarını Ümid Televiziyası ilə bölüşdü və belə tədbirlərə qatılmağının Azərbaycan-İndoneziya dostluq və qardaşlıq əlaqələrinin daha da möhkəmləndirilməsinə xidmət etdiyini vurğuladı. Terima kasih, acara ini sangat bagus sekali dan saya sangat apresiasi sekali dengan Ibu Cemen. Saya sangat apresiasi sekali dengan Ibu Irada yang menjadi ketua atau Cemen di tempat ini. Mən burada bu saat burada olmama çox şadam. Bugün biz bura gəldik. Yəni bu tədbirin təşkilatçılarına, həmçinin bu baş həkim İradə xanıma çox təşəkkür edirəm. Yeni bir belə bir tədbirlərdə iştirak etmə planı var mı? Adarınçana tentang acara-acara bisa diadakan lagi sesudah ini. Ya, acara hari ini adalah acara yang mempererat hubungan antara masyarakat Indonesia dengan masyarakat Azerbaijan. Saya datang ke sini tentunya juga melihat anak-anak Azerbaijan yang kurang beruntung, dan itu adalah bagian juga dari anak-anak Indonesia, karena Azerbaijan sama Indonesia sudah menjadi saudara, garda suluh antara Indonesia dan Azerbaijan. Bizim belə tədbirləri keçirməkdə məqsədimiz odur ki, hər iki ölkənin arasında olan əlaqələri möhkəmləndirmək. Yəni İndoneziya və Azərbaycan qardaş, dost ölkələrdir və biz buna görə də belə tədbirlərin keçirməsini daha çox planlaşdırırıq və bundan başqa ikinci məqsədimiz Azərbaycanlı uşaqların üzlərini güldürməkdir və bizdə də İndoneziyada da belə bəxti gətirməyən uşaqlar deyək, belə uşaqlar vardır ki, biz onların üzünü güldürmək istəyirik, çünki buradakı uşaqlar mənim uşaqlarım sayılır. Biz də öz adımızdan bizim ölkəmizdə keçirilən tədbirdə iştirakınıza görə, diqqət və qayğınıza görə təşəkkür edirik və sizi ölkəmizdə görməkdən hər zaman məmnun hiss duyuruq. Kami juga terima kasih kepada Bapak untuk mengadakan acara ini, untuk membantu kami anak-anak Azerbaijan, dan senang bisa bertemu Bapak di Azerbaijan. Ini bukan yang pertama dan yang terakhir. Saya akan bertemu dengan Ibu Irada sering datang, saya akan datang sering ke sini, dan mungkin kita akan banyak mengadakan acara dengan anak-anak di sini. Bu ilk ve son tədbir deyil və mən İradə xanımla tez-tez əlaqə saxlayacağım, bura gələcəm və biz bu tədbirlərin sayını gündən-günə daha da artıracaq. Tədbiri təşkil edən təşkilatın nümayəndələri Ümid Televiziyasının müxbiri Fəridə Nizamiqızı ilə müsahibəsində tədbirin mahiyyətinin nevroloji xəstə uşaqlara mənəvi dəstək göstərməyə yönəldiyini bildirdilər. Həmçinin qeyd etdilər ki, belə tədbirlər davamlı olaraq keçiriləcək. Ramilə xan, bugünkü tədbirin əsasları mahiyyəti haqqında məlumat verərdiniz. Deməli, bugünkü tədbir World Community, mənim, yəni World Community MMC və 10 idarə heyəti üzvlərinin, yəni bir komanda şəklində biz təşkilatçılığımız və İndoneziya səfirinin dəstəyi ilə keçirildi. Bu tədbirdə əsas məqsəd nevroloji uşaqlara az da olsa sevgi, diqqət, qayğı göstərməkdən ibarət idi. Onların bir çox tələbatlarını, yəni ehtiyaclarını ödəməkdən ibarət idi. Tədbirimiz çox gözəl keçdi, maraqlı keçdi. Bu qədər. İrəliyən zamanlarda növbəti belə tədbirlər nəzərdə varmı? Biz belə deyək də, hər üç aydan bir müxtəlif səfirliklərlə tədbirlər eləyirik. İstər xeyriyə, istər mədəni, istər sıx dostluq münasibətlə əlaqələrin inkişafında. Yəni ona görə təbii ki, üç aydan bir, dörd aydan bir bizim silsiləri belə tədbirlərimiz olur. Salih xanım, tədbirin ərsəyə gəlməsində sizin də az əməyiniz yoxdur. Sizin də fikirlərinizi bildirin. Biz də bu, necə deyim, bu yolda bir yerdə adımlayırıq. İnşallah belə uğurlarımız, belə gələcəkdə tədbirlərimiz çox olacaq. İnşallah bu yolda hamıya uğurlar diləyirəm. Lalə xanım, tədbirin aparıcısıydınız. Sizin də fikirləriniz illi. Mən demək istəyirəm ki, Ramilə xanımın bir çox belə tədbirlər keçirib. Çox xeyirəçi xanımdır. Ona bu işləndə uğurlar arzulayıram. Bu qədər.
Mən düz əlimdən gələn elədim. Bilmirəm, amma necə ötəsindən gəldim. Mən bir söz demək istəyirəm ki, şahidət onun ətrafıdır. Mənim də bugün məhz rəfiqələrimin, ətrafımın sayəsində bugün Ramilə Sultanam. Hər birinə təşəkkür edirəm. Dostlarıma, rəfiqələrimə, heyətimə, komandama və mən fəxr edirəm ki, mənim belə güclü komandam var. Biz də sizə böyük uğurlar arz edirik. Gəlirsiniz, medianın yayımında fəal iştirak edirsiniz. Çox sağ olun, çox minnətdarıq sizə. Həmçinin Ramilə xanımın böyük əməyi var. Biz yenə də qarşıda Noruz bayramı gəlir. Hər bir xalqımızın bayramını təbrik edirik, Azərbaycan xalqını. Başda bizim cənab prezidentimiz olmaq şərti ilə, xanımın birinci xanım olmaq şərti ilə. Bütün Azərbaycanımıza, bütün İslam respublikalarımıza, bütün dünyamıza sülh arzulayırıq. Allah əmin, amanlıq qismət etsin bizlərə. Sağ olun. Amin. Bu bizim hər birimizin arzusudur. Siz bizim hər birimizin deyilini səsləndirdiniz. Biz də bugün bu tədbirə gəldik. Bu tədbir bu günləri çox gözəl keçirildi. Mən arzulayıram ki, belə tədbirlər tez-tez olsun. Ona görə ki, bizim xalqımıza belə tədbirlər lazımdır. Bugün səfir də burada iştirak elədi. Ona görə də səfiri də təbrik edir ki, bugünkü tədbirdə belə iştirakçılar elibdir. Sizə çox sağ olun ki, gəlib bizi işıqlandırırsınız. Mediyaya biz minnətdarlığımızı bildiririk.